Real TV-nin çəkiliş qrupu 6 saylı cəza çəkimi müəssisəsindən xəbər verir. Mart ayının 18-də Prezident İlham Əliyevin imzaladığı həbs sərəncamına əsasən bugün bir qrup məhkum artıq azadlığa buraxılır. Qeyd edək ki, sərəncam 625 nəfərə şamil olunur. Onlardan 475 nəfər bugün azadlığa buraxılır. Bu, Prezident İlham Əliyevin növbəti humanist addımıydı ki, artıq 475 nəfər dustaq məhkum Novruz bayramını öz ailələri ilə, öz doğmaları ilə keçirəcəklər. Qeyd etməliyik ki, 625 nəfər şəxsdən 98 nəfərin artıq bundan sonra qalmış cəza müddəti yarıya bölünüb və onlardan 3 nəfərin ömürlük cəza müddəti 25 ilə qədər azaldılıb və bundan başqa digər şəxslərin digər kriteriyalara uyğun cəza müddəti ilə bağlı əfv sərəncamı imzalanıb. Qeyd etməliyik ki, əfv sərəncamına düşən şəxslərin ailə vəziyyəti, onların şəxsiyyəti, törətdikləri cinayətin ağırlığı və cəza çəkmə müəssisəsində olduqları müddətdə davranış qaydaları xüsusilə nəzərə yetirilir. Bir neçə dəqiqədən sonra artıq dustaqlar azadlığa buraxılacaqlar və öz ailə üzvləri ilə görüşəcəklər. Bundan sonra digər cəza çəkmə müəssisələrində də olacağıq və Real TV-nin növbəti buraxılışlarında daha ətraflı məlumatları izləyə biləcəksiniz.